Salam xanımlar, hər vaxtınız xeyir, necəsiz? Yaxşı olasınız inşallah. Mən bugün sizinlə qısa bir vlog paylaşmaq istədim. Bu vloqumda sabah vloqumdur. Sabah yoldaşım məndən kükü istədi və mən getdim hazırladım. Bunu çox vaxt edirəm və bugün də istədim. Getdim kükü etdim. Kükün üstünə nələr əlavə etdim sizinlə bölüşmək istədim. Bilirəm kükü sadə bir şeydir, çoxunuz bilirsiniz, amma yenə də bişirməyənlər üçün bu bir idea olacaq, bilirəm. Kükün içinə cəhərnanə, sonra reyhan, əlavə olaraq petruşka, keşniş, şüyüd bunları əlavə elədim. Doğradım gözəl-gözəl və əlavə etdim tavaya. Tavaya əlavə etdikdən sonra isə üstündən 4-5 ədəd yumurta vurdum, bibərini əlavə etdim və duzunu əlavə etdim və sonda çox ləzzətli, gözəl bir şey alındı və yoldaşım da çox bəyəndi. Məncə siz də yoldaşlarınız üçün edin, çox bəyənəcəklər. Bunu da demək istəyirəm ki, inşallah yaxın bir zamanda sizin üçün gözəl-gözəl vloglar çəkəcəm və paylaşacağam YouTube səhifəmdə. Və sizdən bir xahişim var, zəhmət olmasa dəstək olun mənə, irəli getməyim üçün. Mən də sizə güvənirəm. Mən sizə güvənirəm və özümə də güvənirəm ki, irəli gedəcəm, mənə dəstək olacaqsınız. Və bunu da bildirmək istəyirəm, bayaq dediyim kimi gözəl vloglar gələcək, sizinlə bölüşəcəm inşallah. Və inşallah əl işlərim var ki, onları da sizinlə vlog şəklində çəkəcəm və bölüşəcəm. Bəli, burada görürsünüz, qarışdırma mərhələsindəyim, qarışdırdım və sonda belə gözəl bir kükü alındı. Öpürəm sizi, hələlik.